Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ukraynanı heç kimə lazım olmayan material adlandırıb. Unikal xəbər verir ki, bu barədə RIA Novosti'nin dərc etdiyi məlumatda qeyd olunub. Ukraynanın heç kimə faydası yoxdur. O, Rusiya Federasiyası ilə hibrid total müharibədə sərf edilə bilən materialdır. İndi heç kim buna şübhə etmir, Rusiyalı diplomat bildirib. Lavrov qeyd edib ki, Qərb kollektiv şəkildə Rusiyanın Ukraynada keçirilən xüsusi əməliyyat zamanı məğlub olması üçün əlindən gələni edir.